uşaq sığınacağında virus yayılıb. Xəstəxanaya yerləşdirilən uşaqlara baş çəkməyə gedəndə təcili yardım şöbəsinə müraciət edən xəstə uşaqların sayı hədsiz çox idi. Bu sözləri Azərbaycan Uşaqları İctimai Birliyinin sədri Kəmal Ağazadə STV xəbərə müsahibəsində bildirib. Artıq 3-cü gündür ki, sığınacaqda rotavirusdan yoluxmuş uşaqlarımız var. Ümumilikdə uşaqların sayı 40-dan çoxdur, amma onlardan 12 uşaq bu xəstəlik başlamamışdan öncə, yəni ilk simptomlar olduğunda biz uşaqları buradan sanatoriyalara yerləşdirdik ki, yoluxma sayları az olsun. Eyni zamanda hal-hazırda 3-cü uşağımız, 2 uşaq artıq 2 gündür ki, Nizami Uşaq Yoluxucu Xəstəliklər Xəstəxanasında yatırlar. 3-cü uşaq da bu gün ağırlaşdığına görə artıq qərara gəldi ki, uşaq mütləq köçürülməlidir. Yəni həkimlər də bunu təsdiq elədilər. Uşaq köçürüldü. Burada dezinfeksiya işləri də aparılıb. Kəmal Ağazadə həmçinin bu məsələ ilə bağlı valideynlərə də səslənib. Ümumiyyətlə bu günlərdə bu xəstəlikdən yetərincə uşaqlar yoluxublar və elə sizin də efir vasitəsilə bildirmək istəyirəm ki, daha çox məlumatlandırma və düzgün müalicənin aparılması istiqamətində iş aparılsa yaxşı olar. Xəstəliyin ən pik vaxtıdır. Bununla bağlı valideynləri çox məlumatlandırmaq lazımdır. Mövzu ilə bağlı infeksionist Nilufər Məmmədova Səhiyyə TV-yə danışıb. Uşaqlar arasında ishal ən çox görülən infeksion xəstəliklərdən biridir. Bu ishala daha çox viruslar səbəb olurlar. Rotavirus bu ishala ən çox səbəb olan infeksiyalar arasındadır. Və bu virusun səbəb olduğu ishal insanlar arasında, uşaqlar arasında sürətlə yayılır. Xüsusən 5 yaşa kimi uşaqlar bu virusa qarşı daha həssas olurlar. Düzdür, böyüklər də bu virusa yoluxa bilər, amma uşaqların yoluxmasından daha çox qorxuruq. Həm yayılması baxımından, yəni cəmiyyətdə daha sürətlə yayılır, həm də uşaqların bədəni susuzlaşmağa daha həssas olduğu üçün, yəni susuzlaşdığı zaman daha gözlənilməz nəticələr, ağırlaşmalar müşahidə olunduğu üçün uşaqların bu virusa yoluxmasını təhlükəli hesab edirik bu baxımdan. Əllərlə yayıldığı üçün daha çox virus sığınacaqlarda, məktəblərdə, bağçalarda bir uşaqda olduqda sürətlə digərlərinə də yayılır. Uşaqlar arasında əllərlə yayıldığı üçün uşaqlara əl gigiyenasını düzgün öyrətməli. Yəni əllərin tez-tez yumaq, sabunlu su ilə yumaq, yeməkdən öncə yumaq vərdişini uşaqlara aşılamalıyıq. Həmçinin bu virusdan əslində qorunmağın bir yolu da peyvəndlərdir, vaksinlərdir. Ölkəmizdə bu milli peyvənd təqviminə daxil deyil. Yəni uşaqlar peyvəndlər arasında, uşaqlara vurulan peyvəndlər arasında hal-hazırda rutin olaraq bu peyvəndimiz yoxdur. Bəs xəstəlik nə zaman təhlükəli hesab olunur? Nilufər Məmmədova sualı cavablayıb. Əgər uşaq ağlayır amma gözündən yaş gəlmirsə, dərisinin rəngi ciddi avazlayıbsa, uşaqda yəni susuzlaşma əlamətləri varsa, bir neçə saat keçib sidiyə çıxması müşahidə olunmursa, dərhal həkimə müraciət etmək lazımdır. İnfeksionist bildirib ki, bu xəstəliyin müalicəsi yoxdur və daha çox simptomatik müalicə edilir. Uşaqlar susuzlaşmağa daha həssas olduğu üçün dərhal orqanizmə ya ağızdan, ya vena daxilinə mayelər köçürülməlidir, mayelər verilməlidir ki, uşaqları susuzlaşmaqdan qoruyaq. Qəti şəkildə evdə antibiotik başlamırıq, çünki antibiotikin bu xəstəliyin müalicəsində heç bir rolu yoxdur. Digər hallarda isə simptomlara yönəlik müalicələr aparırıq. Yəni hərarət varsa hərarəti salırıq, ishalın azalmasına yönəlik, ürək bulanma, qusma varsa ona yönəlik müalicələr veririk. Xatırladaq ki, Ümumdünya Səhiyyə Təşkilatının statistikasına görə rotavirus infeksiyası əsasən Asiyanın inkişafda olan ölkələri və Afrikada 215 min uşağın ölümünə səbəb olub.